IT nədir və bu sahədə peşəkar olmaq üçün nələri bilmək lazımdır? Qonağım IT üzrə mütəxəssis Azər Sanalıdır. Xoş gəlmişsiniz Azər bəy. Xoş gördük. Elə ilk sualı bu cür ünvanlamaq istəyirəm. Azər bəy, IT nədir və bu sahədə mütəxəssis olmaq istəyənlər nələri bacarmalıdır? İnformasiya texnologiyaları gündəlik həyatımızda bütün məlumatların, məlumat resurslarının idarə edilməsi, saxlanılması və qorunması üçün istifadə olunan bir elmdir. Amma hamımız bilirik ki, informasiya texnologiyaları bu gün həyatımıza sürətlə inteqrasiya edib. Biz səhər oyanandan mağazada alış-veriş, dərslər və bütün hesabatlar üçün bu gün IT-nin məhsulları olan kompüter, planşet və telefonlardan istifadə edirik. Bəs Azərbaycanda bu sahə nə qədər inkişaf edib? Azərbaycanda bu sahə kifayət qədər inkişaf edib və inkişaf eləməkdədir. Çünki Azərbaycanda yeni-yeni qurumlar, özəl şirkətlər yeni sistemlər gətirir. Onların qorunması, inkişaf eləməsi üçün bizə mütəxəssislər lazımdır və bu sahədə də hal-hazırda ciddi işlər görülür. Ən perspektivli sahələrdən mən kiber təhlükəsizliyi xüsusilə vurğulamaq istəyirəm. Çünki bu gələcəyin ixtisaslarındandır və hal-hazırda dünya əmək bazarında ən çox məvacib verən və vəd edən ixtisaslardandır. Hə. Bəs belə bir əslində bir növ ictimaiyyətdə fikir var ki, IT sahəsi hazırda ən yüksək maaşlı sahədir. Siz bu fikirlə nə qədər razısınız? Mən bu fikirlə razıyam. Məvacib yüksəkdir və kadr çatışmazlığı var. Bunun üçün də düşünürəm ki, gələcək bir neçə ildə də həmçinin süni intellektin inkişafı ilə də IT sahəsində tələbat çoxalacaq. Tələbat çoxaldıqca təbii ki, əmək haqqları da qalxmalıdır. Müəyyən bir rəqəm var mı, məsələn, bu qədər maaş alan insanlar var hazırdakı Azərbaycan, məsələn, əmək bazarını nəzərdə tutanda? Mən deyərdim ki, elə başlanğıc, ən junior səviyyədə mütəxəssislər artıq 4 rəqəmli maaş ala bilirlər. Həmçinin azərbaycanlı IT mütəxəssislər də bugün Avropa və Amerika bazarına uzaqdan işləmə xidmətlərini göstərir, remote xidmətlər göstərir. Yəni, onlayn olaraq? Bəli, bəli, tam evində, bağında, rayonda əyləşib, kompüter arxasında uzaqdan xidmət göstərməli. Bunu daha çox proqramçılar edir. Azərbaycanda hazırda regionlarda rəqəmsal bacarıqlar fənni daha geniş şəkildə tədris olunmağa başlayır. Biz istəyərdik ki, bu barədə biraz danışaq. Bunun önəmi və mahiyyəti barədə əslində. Əslində, Azərbaycan regionlarında bugün IT-nin öyrənilməsi sürətlə gedir. Buna misal olaraq, məsəl üçün, texnes təqaüd proqramını qeyd edə bilərəm. Biz də şirkət olaraq həmin təqaüd proqramında təmsil olunuruq və regionlarda çalışırıq. İKT-nin əsasları və rəqəmsal bacarıqlar fənni çox vacib fəndir. Bir çox hallarda insanlar o fənnin belədir, daha çox ucuz tuturlar və onu öyrənmək istəmirlər. Amma bu ilkin bacarıqlar, kompüterlə davranış, məlumatların saxlanılması, onların ötürülməsi, ofis proqramları, bunlar hamısı çox vacibdir. Bəs ümumiyyətlə, bu fənnin digər fənlərlə hər hansısa bir əlaqəsi varmı? Digər fənlərlə əlaqəsi məncə yoxdur. Müəyyən mif var ki, IT-ni öyrənmək üçün yaxşı riyaziyyat, fizika bilikləri yəni, lazımdır. Yəni, əsasən bu istiqamətdir. Məncə o mifdir, məncə o doğru deyil və o bir çox hallarda insanları, daha çox humanitar fənləri öyrənən və yaxud da ki, humanitar fənləri üzrə bakalar bitirən tələbələri motivasiyasını aşağı salır. Yəni, burada bir məhdudiyyət yoxdur. Yetər ki, istək olsun, riyaziyyat zəif olsa da IT-ni öyrənmək olacaq. Bəs müəyyən bir müddət varmı, məsələn, bu sahədə mütəxəssis olmaq istəyən, necə deyərlər, yeni başlayanlar nə qədər müddətə müəyyən biliklər əldə edə bilər, məsələn, proqram yazmağa başlaya bilərlər, müəyyən bir müddət varmı? Təxmini bayaq qeyd etdiyim junior səviyyəsində, ümumiyyətlə, IT-də junior, mid və senior terminlər var. Junior səviyyəsində təxmini 6 ay müddətində həm öyrənib, həm də praktik eləyib gəlib çatmaq olur. 6 ay, bəs digər mərhələləri necə müddət? Məncə, bu orada artıq illər tələb olunur. IT-nin mənə görə bir mənfi cəhəti də odur ki, biz ömür boyu oxumalıyıq və çalışmalıyıq. Çünki texnologiyalar dəyişir, yeni əməliyyat sistemlərini öyrənməliyik, yeni şəbəkə cihazlarını öyrənməliyik ki, bunun üçün də daim oxumaq lazımdır. Oxumaq və araşdırmaq. Baxın, hazırda bəs müəyyən qədər resurs varmı, məsələn, həmin o gənclər və yaxud şagirdlər, abituriyentlər o resursları necə əldə edə bilirlər və yaxud əldə edə bilərlər? Bayaq qeyd etdiyim kimi, oxumaq üçün yəni, heç bir sərhəd yoxdur. Bugün Azərbaycanda bir çox şagirdlər, mən abituriyentlər də görürəm və çox sevinirəm ki, bu var. Əsasən də regionlarda Udemy üzərindən kurslar götürə bilirlər. Həmçin, bayaq qeyd etdiyim kimi, texnes təqaüd proqramı artıq regionlara yayılıb və Google var.
Öyrənmək üçün biz özümüz də nəyisə bilməyəndə tam səmimi etiraf edirəm ki, Google-a müraciət edirik. Bəs hazırda hansı bu sahədə boşluqlar var, məsələn, axsaqlıqlar var ki, biz onları inkişaf etdirib daha yaxşı nəticə əldə edə bilərik? Mənə görə ən böyük boşluq Azərbaycan dilində IT sahəsi üzrə məlumatların aznətdə az olmasıdır. Biz də daha çox rus, ingilis dilində araşdırma aparırıq. Və mən elə bu fürsətdən istifadə edib Elifir vasitəsilə çağırış edirəm gənclərə, IT sahəsini öyrənmək istəyənlərə ki, xarici dili mütləq öyrənsinlər. Xarici dil biləndən sonra bizim artıq bir əlimiz yox, iki əlimiz olur ki, biz yaxşı araşdırıb öyrənə biləcəyik. Xarici mənbələrə əsasən istinad edərək, biz həm də araşdırmalar onda daha yaxşı ola bilər deyə qeyd edirsiniz. Bu sahəyə yeni başlayan bəs gənclərə, şagirdlərə və yaxud daha doğrusu elə belə bir sual verim ki, bunun yaş aralığı varmı? Yəni, xüsusilə gənc yaşlarından öyrənilməyə başlanılmalıdır və yaxud müəyyən bir orta yaşlı insanlar da bu sahəyə başlayıb, yəni öyrənmək, qavrama müddəti nə qədər çəkə bilər? Təbii ki, daha erkən yaşdan öyrənəndə nəticələr daha tez olur və daha yaxşı qavrayır beyin. Amma IT-də belə bir bölmə var, switcherlər bölməsi, hansılar ki, 30 yaşdan yuxarı şəxslər müəyyən belə deyək də, dünya bazarında olan dəyişikliklər sonrası itirilmiş ixtisasların sahibləri olublar və onlar artıq IT-yə yönəlmək istəyirlər. Bugün ən çox gələn müraciətlər 30 yaş üzəri olan insanlardır ki, onlar ixtisasını dəyişmək istəyirlər. Burada belə bir məsələ var ki, müəyyən vaxt məsələləri, ailə məsələləri, biraz öyrətmə məsələsinin prosesi uzadır. Amma insan nə qədər gəncdir, tələbədir, onun vaxtı çoxdur və nəticə təbii ki, daha sürətli əldə olunur. Bizdə şablonlaşmış müxtəlif ixtisaslar var. Biz onları yaxşı bilirik ki, bəzən valideynlər də məhz övladlarını həmin ixtisaslara yönəltməyə çalışırlar. Amma yeni perspektivli sahələrin və yüksək maaşla eyni zamanda yaxşı inkişaf yönündə olduğunu da biz bilirik. Elə aiddən danışırıq. Sizcə hələ də bu stereotip varmı, yoxsa artıq qırılıb, yenə də şablon ixtisaslara yönəlmə məsələsində? Məncə bu stereotip artıq qırılıb və 44 günlük Zəfər müharibəsində biz bunu gördük ki, robotların, dronların və ümumiyyətlə texnologiyanın gücü çox böyükdür və ümumiyyətlə ölçülmür də onun gücü ölçülmək mümkün deyil. Ona görə mən düşünürəm ki, son 2-3 ili IT sahəsində, robot texnika, proqramlaşdırma, kiber təhlükəsizlik sahəsində çox böyük axın var. Yəni, həmin o bizim Zəfər müharibəmizin də təbii ki, müxtəlif mənada təsir olduğunu qeyd edirsiniz. Son olaraq belə bir sual vermək istəyirəm. Bu səhiyyə yeni başlayıb və yaxud başlamaq istəyən insanlara nə tövsiyələr verə bilərsiniz? Məncə oxuyun, qorxmayın, çəkinməyin və çoxlu praktik eləyin. Tövsiyə edirəm ki, məvacib dalınca, maaş dalınca qaçmayaq. Ödənişsiz praktika alaq ki, çünki IT sahəsində 30% nəzəriyyədirsə, qalan 70% praktika əldə olunur. Əsas praktika ilə də müxtəlif bilgiləri əldə edə bilər. Çox sağ olun gəldiyiniz üçün. Sizə işlərinizdə uğurlar arzu edirəm. Çox sağ olun. Əziz tamaşaçılar, biz bugün IT sahəsindən danışdıq. Bizi sosial şəbəkə hesablarından izləməyi unutmayın. Sağ olun, salamat qalın.